Azərbaycanın şəxsiyyətinə salam. 103 il bundan əvvəl Azərbaycanın silahlı qüvvələri yaradıldı. Və bu dövr ərzində ordumuz heç də az döyüşməyib. Amma etiraf eləmək lazımdır ki, məhz 2020-ci ildə qazandığımız qələbə qədər bir qələbə biz qazanmamışdıq. Və 26 iyun 2021-ci ili əsil qalib ordu, qalib xalq bax bu andan keçirdirik. Elə bu barədə danışmaq niyyətim var. Real intervyuda Arzu Nağıyev, millət vəkili studiyamızın qonağıdır. Arzu mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Bayramımız mübarək. Siz bayramımız mübarək. Təşəkkür edirəm belə bir gözəl gündə dəvətinizə görə. Həm veteransız, həm uzun müddət xidmət eləmişsiniz. Hər bir halda bu qələbənin, bu ordunun belə yaradılmasında 100% sizin zəhmətiniz var. Təşəkkür edirəm. Bilirsiniz, doğrudan da bu hamısı bir tarix idi. Bizim gözümüzün qabağında olan və bu tarixi biz də yaşadıq. Təxminən 1989-cu ildən başlayaraq, SSRİ dağılmış dönəmdən başlayaraq, Azərbaycanın müstəqilliyindən bu günə qədər ordunun formalaşmasına biz bir tarixi yanaşma eləsək, doğrudan da bugün bir çox mühüm bir gün yaşayırıq. Siz təsəvvür edin ki, 89-cu ildən mən niyə o illəri deyirəm, mənim elə xüsusi xidmət orqanlarına gəldiyim ildəndir o. Adi bir forma tapmaq üçün böyük problemlər yaşanırdı. Kimsə sərhət qoşununun formasını, kimsə burada qalmış 4-cü ordunun formasını, onu giyinməyə məcbur idi. Sonradan məlum məsələdir ki, artıq 91-ci ildə müstəqillik əldə olundu. Lakin onda da bir xaotik bir vəziyyət idi. Siz təsəvvür edin ki, həm sovet qoşunları Azərbaycandadır, təm çıxınlamışdı. Eyni zamanda müxtəlif qruplaşmalar, müxtəlif şəxslərə qulluq edən silahlı dəstələr. Ən ağır vəziyyətdə təsəvvür edin polisin xüsusi təyinatlı dəstəsi, eyni zamanda Milli Təhlükəsizlik Nazirliyinin dəstəsi, adi vətəndaşlar, polis işçiləri ən elementar adi silahlardan istifadə edərək kəndləri qoruyurdu. Yəni təsəvvür edin ki, belə bir vəziyyət idi. Hətta elə bir mühüm əməliyyatların keçirəndə də qarşı-qarşıya gəldiyimiz faktlardan da biri o idi ki, təsəvvür edin, soruşursan ki, siz kimsiniz? Bunlar deyir ki, biz SSRİ daxili qoşunlarının əskərləri. Deyirsən, bəs SSRİ bitdi. Xeyr, biz məsələn, SSRİ Daxili İşlər Naziri PUGA-nın əmrlərini yerinə yetirir. Yəni, təsəvvür edin, bax, belə bir vəziyyət. Buna baxmayaraq, yenə də döyüşə-döyüşə biz həmin anları yaşadıq, həmin ordunun formalaşmasını gördük. Artıq 91-ci ildə müstəqillikdən sonra ordu formalaşmağa başladı. Çox sağ olsunlar, SSRİ dönəmində SSRİ-nin qoşunlarının tərkibində olan zabit heyəti, eyni zamanda Əfqanistanda o məktəbi keçmiş şəxslər, zabitlər. Yəni, bütün bunlar hamısı müstəqil Azərbaycan ordusunun yaranmasında çox mühüm rol oynadılar. Eyni zamanda köməkçi qüvvə kimi, məsələn, könüllülərdən ibarət dəstələr vardı. Sonralar onlar bir orduya çevrildilər. Yəni, komandir heyətinə çox ciddi ehtiyac vardı. Mən onda hiss elədim ki, Ulu Öndər Heydər Əliyev çox uzaq görən bir siyasətçi olub. Yəni, Naxçıvansk adına o məktəbin yaradılması, o liseyin yaradılması, gələcəkdə bu zabit heyətinin formalaşması üçün o addımların atılması. Təbii ki, ordunu saxlamaq üçün ən ciddi məsələ maliyyədir. Maliyyənin əldə edilməsi, müasir texnikanın alınması da çox mühüm məsələ. 94-cü ildə bildiyiniz kimi atəşkəs əldə edildi. Yəni, mən niyə bölürəm? Təsəvvür edin, 88-91, 91-94. 91-94-də demək olar ki, ən ağır proseslərin baş verdiyi vaxt idi. 88-91 bu ermənilərin Qarabağda baş qaldırdıqları vaxtla bunun da öz ağırlıqları vardı. Yəni, 94-cü də ateşkəsə gedəndə çoxları fikirləşirdi ki, Azərbaycan niyə bu ateşkəsə getdi? Bu da uzaq görən bir siyasət idi. Ulu Öndər bilirdi ki, maliyyələşdirmək üçün mütləq şəkildə Azərbaycan neftinin dünya səviyyəsində çıxarılması labüddür. Ona görə də Avropaya bu neftin çıxarılması,
əsrin kontraktının imzalanması və bundan gələn gəlirin məhz ordu quruculuğuna yönəlməsi və Azərbaycan büdcəsində mühüm bir maddə kimi bu bir mənalı şəkildə lazım idi. Ona görə də artıq 94-cü ildən başlayaraq bu proseslər daha da vüsət aldı. O gəlirlər gəldikdən sonra artıq texnika yeniləndi. İnanın ki, baxmayaraq ki, o proseslərdə ən elit qoşunlar bəlkə də Milli Təhlükəsizlik Nazirliyindir. Lakin elementar ayaqqabıya ehtiyac var idi, formaya ehtiyac var idi. Siz indi hərbini yaxşı bilirsiniz. Elə formalar var ki, bir dəfə yağışa düşdükdən sonra o gecə görünən turbinlərlə, cihazlarla o görünmür, görünməlidir. Bunu tez-tez dəyişmək lazımdır. Belə məsələlər vardı. İndi kimsə fikirləşir ki, bu proseslər elə belə olub. Xeyr. Ən ciddi məsələlərdən də biri ordudakı ruh yüksəkliyi. Bunu qaldırmaq lazım idi. Məğlub ordu yox, gələcəkdə qalib gələ biləcək ordunu formalaşdırmaq lazım idi. Buna görə də düşünürəm ki, çox ciddi addımlar atıldı 94-cü ildən sonra Ulu Öndərin sayəsində, sonra yeni bir hərbi sənaye kompleksinin yenidən qurulması, ordunun yaranması, ordunun məhz dünya səviyyəsində olan müxtəlif dövlətlərlə təlimlərə cəlb edilməsi. Yəni, bu proseslər doğrudan da bir böyük tarix idi və çox şükürlər olsun ki, bugünkü gün artıq biz onun nəticəsini görürük və siz də qeyd etdiyiniz kimi ən şirin söz qələbədir. Biz bu qələbəni yaşadıq həmin ordunun hesabına. Təbii ki, Ali Başkomandan İlham Əliyevin, eyni zamanda Azərbaycan ordusunun, rəşadətli Azərbaycan ordusunun və mən təkrar-təkrar bu sözü deyirəm, şəhadəti şərəf seçən Azərbaycan anasının, valideyninin, Azərbaycan xalqının hesabına. Yəni, orduda təmsil olunan da Azərbaycan xalqının nümayəndəsi idi. Orduda o texnikadan istifadə etmək bacarığını əldə etmək üçün müxtəlif dövlətlərdə təhsil alanlar da Azərbaycan vətəndaşı idi. Bugün çox şükürlər olsun ki, qalib bir ordunun qalib günündə bayramını biz qeyd edirik. Buna görə bütün şəhid ailələrinə Allah rəhmət eləsin, bütün qazilərimizə tezliklə normal bir həyata qayıtmasını arzulayıram. Eyni zamanda bütün generalından, Ali Başkomandandan hətta tutaraq düz axırıncı əskərə qədər, bugün postlarda duran əskərə qədər hamının bayramı mübarək olsun, Azərbaycan vətəndaşının gözü aydın olsun ki, belə bir qalib ordusu var, namusu, qeyrəti, şərəfi qoruya biləcək bir orduya malikdir. Dünən və bugün Ali Başkomandan imzaladı və bu imzalanma müqabilində 76 mindən artıq hərbçimiz orda medallarla tərtif olundu. Hələ üstəgər bugün işğaldan azad olmuş ərazilərdə xidmət edən hərbçilərimizin məvaciblərinə əlavələr var idi. Və bu istiqamətdə mənim aləmdə bəlli məsələ ki, müharibədən çıxmış dövlət üçün hər halda iqtisadi nöqtəyə nəzərdə müəyyən problemlər var hələ. Yaralarımızı sağaltmalıyıq və ələ xüsusda o ərazilərdə işlər yetməli. Amma buna baxmayaraq, orada xidmət edən hərbçilərin məvaciblərinə əlavə, mən yenə bir daha sübut oldu ki, deyəsən, bizim gücümüz həddən artıq çoxdur maliyyə nöqtəyə nəzərdən. Biz durmadan orduya kömək eləyə bilirik. Bilirsiniz, insani baxımdan yanaşmaq lazımdır. İstər millət vəkili kimi, istər bir Azərbaycan vətəndaşı kimi, bugün ən həssas məsələlər var. Məlumdur ki, şəhid ailələrindən bağlı, eyni zamanda qazilərimizlə bağlı, əskərlərimizlə bağlı, bugün orduda xidmət edən bütün generalından düz əskərə qədər olan bütün şəxsi heyət bu, bugün Azərbaycan xalqının inciləridir. Mən deyərdim ki, bu istiqamətdə çox mühüm addımlar atılmalıdır və atılmaqdadır da. Məhz Ali Başkomandan kimi bugün İlham Əliyev, mən deyərdim ki, ordunun və öz vətəndaşının nəbzini tuta bilən bir sərkərdədir. Məhz o problemləri başa düşdüyünə görə, eyni zamanda məhz o problemlərlə yaşadığına görə bugün o 76 min nəfərə, hansı ki Qarabağ ərazisində o döyüşlərdən keçdi, onların bütün orden və medallarla təltif edilməsi və məvaciminin artırılması bu çox mühüm bir məsələdir. Təsəvvür edin ki,
məvaciblə bağlı dəfələrlə müraciətlər olub, müxtəlif söhbətlər olub. Bilirsiniz ki, orduda məvacibin artırılması məsələsi həm iqlim şəraitinə görədir, eyni zamanda döyüş ərazisində olduqlarına görədir. Müəyyən qədər söz söhbətlər vardı. Düşünürəm ki, məhz verilən bu sərəncamla bu söhbətlərə bir son qoyuldu. Çünki doğrudan da elə bir şəraitdə vətənimizi qoruyan hər bir şəxs üçün Müdafiə Nazirliyinin hazırda işğaldan azad olunmuş rayonlarda dislokasiya olunmuş ordu birləşmələrində xidmət edən əskərlərimiz üçün, zabitlərimiz üçün bu çox bir mühüm məsələdir. Çünki ailə sahibidir, eyni zamanda bu fikirləşməməlidir ki, bunun ailəsinin vəziyyəti necə oldu, maddi durumu necə oldu, bu çox mühüm məsələdir. İkinci məsələ, bir daha Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin məhz öz ordusuna olan diqqətidir. Yəni bu diqqət bildiyiniz kimi büdcə ilə belə formalaşmır. Bu gəlir olmalıdır ki, bu gəlirin müqabilində həmin əskərlərə bu qədər məvaziblərinə artım olsun. Bu çox mühüm məsələdir. Hərbi sənaye kompleksinin inkişafı mühüm məsələdir. Yəni bu istiqamətdə atılan addımlar düşünürəm ki, çox sevindirici haldır. Eyni zamanda o 44 günlük müharibədə canından, qanından keçmiş və eyni zamanda qazi olmuş, şəhid olmuş və hazırda yaşayan və döyüşən istər mülkü əhalinin tərkibinə daxil olub artıq ya da hazırda hardasa qulluq edir, o kontingentin onun keçdiyi döyüş yoluna uyğun olaraq onların yenidən orden və medallarla təltif olunması da bu bir sevindirici haldır. Bilirsiniz, çox vaxt deyirlər ki, hansısa əskərin çox medalı var və yaxud bir təqaüdçünün çoxu, hər medalın, hər ordenin arxasında bir şücayət var, bir rəşadət var. Bilirsiniz, orada saxtalıqdan söhbət gedə bilməz. Yəni, məlum məsələdir ki, əvvəllər təqdim olunmuş orden medallarla yanaşı, eyni zamanda hazırda da araşdırmalar aparıldı və kimin hansı şücayət göstərdiyi müqabilində də onları aldı. Mən düşünürəm ki, bu proses yenə davam edəcəkdir. Çünki elə əskərlərimiz olub ki, elə zabitlərimiz olub ki, doğrudan da qəhrəmanlığa layiq, milli qəhrəmanlığa belə, necə deyərlər, hər şərəfə layiq bir hərəkətlər ediblər, o döyüşlərdə iştirak ediblər. Məhz bu məsələlər də indiki ordu gününə uyğun olaraq bu orden və medallar təltif edildilər və düşünürəm ki, bu proses də davam edəcək. Çünki bizim doğrudan da Cənab İlham Əliyev kimi Ali Baş komandanımız var. Mən həmişə ordum deyiləndə və ordunun inkişafı barədə danışanda Napoleon Bonapartın bir sözü həmişə yadıma düşürdü. Düşürdü. Niyə görə, nə deyəcəm? Həmişə deyirdi ki, ordu üçün üç əsas şərt var. Pul, pul, pul. Azərbaycan ordusu Qarabağda döyüşəndən sonra məndə fikir bir balaca dəyişdi. Bizdə tamam başqa bir üçlüyü var idi. Ordu var idi, xalq var idi, Ali Baş komandan var idi. Və bundan başqa bu üçlüyü birləşdə daha hansı məqamlar var idi ki, həqiqətən də biz qalib olduq. Napoleon Bonaparte döyüşdü, döyüşdü, sonra gəldi Rusiyada uduzdu və onun göstəriciləri özünü doğrultmadı. Amma biz 44 gün ərzində çox çətin döyüşdən keçərək ən vacib qələbəmizi qazandıq. Bizi birləşdən hansı amillər? Mən düşünürəm ki, birincisi döyüş ruhuydu. İkincisi, Ali Baş komandanın şəxsən özünün, ordunun keçirdiyi əməliyyatlarla bağda verdiyi məlumatlar idi. Və bunun əsaslandırılması idi. Və dünyaya informasiya müharibəsində bir qalib kimi çıxması idi. Bilirsiniz, şərt o deyil ki, hansısa yüksəkliyi almaq və yaxud bu yüksəkliyi almaq asandır, bunu saxlamaq da var. Məhz bunu saxlamaq üçün bir mənalı şəkildə bəzi havadar dövlətlər insan haqlarını ortaya qoyurdular, digər məsələləri ortaya qoyurdular. Ordu qarşısına qoyulan məsələni xəritəsinlə bir yerdə bütün cihazlarınla, istər texnikasından bir yerdə bunu yerinə yetirir. İtkisi də olur, böyük qələbələri də olur. Lakin bu qələbəni saxlamaq üçün, eyni zamanda bu ruhu saxlamaq üçün 44 gündə siz fikir verdinizsə, həm diplomatik kanalda, eyni zamanda informasiya müharibəsində, adi döyüşlərdə heç kim demək olar ki, inanmırdım ki, kimsə gözünə yuxu gedə. Elə də siz, elə də biz, elə də digərləri, Azərbaycan anası, Azərbaycan valideyni, heç kim.
Ya bir də millətindən asılı olmayaraq hamının qarşısında bir amal, bir məqsəd vardı. Qələbə. Qələbə, qələbə. Və onu da qazandıq. Təbii. Minnətdaram sizə. Çox sağ olun. Uğurlar arzu edirəm. Bir daha bayrağınızı təbrik edirəm. Millət vəkili Arzu Nağıyev real intervyuda qonağımız idi və həqiqətən də Arzu Nağıyevə qulaq asanda bir daha sübut olunur ki, biz üçün çox vacib olan məqamlardan biri döyüş ruhu idi. Döyüş ruhu var idi. Qalib gəldi və bundan sonra bizi, mən deməzdim ki, cəbhədə yox, ümumiyyətlə istənilən sahədə hansı döyüşlər gözləyir bilməm. İqtisadi nöqtəyə nəzərdən idmanda, mədəniyyətdə, siyasətdə fərq eləməz. Amma hər bir halda həmin o döyüş ruhunu qoruyub saxlamalıyıq və bu döyüş ruhu istər bizə, istərsə də ordumuza hələ gələcəkdə çox işləri görmək lazım olacaq. Salamat qalın, əsas oldu.